Yəni bu cür, yəni belə bir təkəbbür çıxmasın. Bəli, tamamilə doğrudur. Belə verilişdən əsdir İrəli. İsmailim, çox sağ olun. Qalma qalsız verilişdən. Çox gözəl qeyd elədiniz İsmailim, təşəkkür edirəm. Bax, mən yenə əvvələ qayıdıram sizin dediyiniz məsələyə. Bax, qədimdən bir söz var da, deyir ki, türk sazın çanağından çıxmışdı. Qədimdən. Çünki türkün bir əlində qılıncı olub, bir əlində saz olub. Ona görə də biz hər zaman deyirik ki, vətəni sevmək, torpağı sevmək, millətə bağlı olmaq hər zaman nədən irəli gəlir? O türkçülükdən irəli gəlir. Bax, məsələn, baxın, biz danışırıq ki, Dədə Qorquddan danışırıq 7-ci əsrdən üzü bu yana, hələ ondan da əvvələ gedib çıxır əslində. Sadəcə o Dədə Qorquddan bağlılar. 1300 illik tarixi var bu sənətin. Siz təsəvvür edin, baxın, görün neçə-neçə əsrlər, qərinələr, keşmə-keşli yollar keçib. Bu sənət heç vaxt öz orijinallığını itirməyib. Nəyə görə? Ona görə ki, həm də aşıq sənəti, ümumiyyətlə, türk xalqının həyatının ayrılmaz bir hissəsi olmuşdur. Ona görə. Ona görə də heç ikinci bir millət yoxdur ki, aşıq sənətinə, aşıq musiqisinə ortaq çıxsın. Adlarına baxın. Şah Qətai, Şah Sevəni, Yanıq Kərəmi, Dilqəmi, Dubiti və s. və ilə hamısı türk adlarıdır. Bəli. Ona görə düşünürəm ki, nə qədər ki, bizim bu xalq var, türk xalqı var, bir o qədər də bu sənət yaşayacaq. Çünki, baxın, Koroğlu dastanına nəzər yetirir. Aşıqçunu çağırır, çənli belə dəliqanlılar axtarırdı, türk axtarırdı. Onu yoxluyurdu ki, bu necə türk ola bilər, necə dəliqanlı ola bilər. Aşıqçunu saç çalardı, Koroğlu da əlini qoyardı dəlinin nəbzinə. Saç çalınanda onun nəbzi vururdu, sürək döyünürdüsə, bilirdi ki, bu türkdür. Onu çənli belə dəliqanlı götürürdü. Və yaxud 15-ci əsrdə Səfəvlər dövlətinin başçısı Şah İsmail Xətai döyüşə getməmişdən qabaq qoşunların qarşısına qabağına aşıqları yığdırardı, şeypur çaldırardı. Nəyə görə? Döyüşçülərdə qələbə mənəvi bir ruh yaranır. Bəli, mənəvi bir ruh yaranır. Ona görə də bir daha təşəkkür edirəm ki, əslində bu da bir maarifləndirici bir proqramdır ki, həqiqətən də. Bizim borcumuzdur bunu etmək. Bizim borcumuzdur, əziz tamaşaçılar. Bizim bu söhbətimiz bol olacaq. Bu söhbətin içində canlı musiqilər bol olacaq və böyük məmnuniyyət də artıq. Gəlin beləcə. Akşin, qalx ayağa. Qalx ayağa. Al o sazı köksünə. İfalar bol olacaq bugün, əziz tamaşaçılar. Bol-bol mahnılar, bol-bol deyərdim. Yəni, aşıq musiqini eşidəcəyik. Hələ söhbətlərimiz bol olacaq. Suallarımız var. Bütün bunlar rəyləyən dəqiqələrdə. Ondan sonra da, bəli, Akşini qrupu. Buyurun. Thank you.
Akşin Taryeloğlu və Akşini qrupu. Təşəkkür edirəm. Səhər-səhər doğrudan da ləzzət elədi ay Akşin. Səhər-səhər bu cür şən, bu cür deyirəm bir baş getdi. Dedim biraz əhval-ruhi açılsın. Xatirələr, yəni musiqilərlə. Əqidə yaddaş getdi, kökümüz artıq getdi. Ta o vaxtlar, o əsrlərə getdi, qayıtdı. Bu da ondan irəli gəlir ki, o musiqini yaşatmaq artıq Akşin sənin və Fəzal bəy sizin çox şadam ki, Fəzal dostumdan bir yerdə dəvət eləmişsiniz. İndi yenə qonaqlarımız gələcəklər. Yəni siz həmişə gözəl musiqi, ATV kanalı gözəl musiqiyə, gözəl sənətkarlara dəyər verib, qiymət veriblər. Hər zamanda mənim ifalarım elə demək olar ki, mükəmməl. İlk ifalarım, yəni nə vaxt gətirmişəm ATV kanalına ki, bu yeniliyi eləmişəm, sazda məsələn falan şey eləmişəm. Bunu bu musiqini eləmişəm, aranjman eləmişəm, üzərində çalışmışam. Ona həmişə diqqətlə, qayğı ilə yanaşıb ATV kanalı. Ona görə də təşəkkür edirəm mən ATV kanalına. Ümumiyyətlə fikir verirsiniz, yəni saz simli bir alətdir. Bu simli alət nə qədər yer üzrə simli alətlər varsa, onların içində məncə ən yuxu, ən zirvədə olanı sazdır. Elə deyilmi Fəzal bəy? Mənim aləmimdə belə və bu belə də və bu belədir. Tamamilə doğrudur Yusif müəllim. Bilirsiniz, baxın. Hər bir xalqın özünün aləti var. Yəni simli alətlər çoxdur. Bəli. Yəni hər bir xalqın özünün milli aləti var. Məsəl üçün Avropalılarında var, bəli. Sonra nə bilim o türk xalqlarında var. Məsəl üçün Yunanlarda buzukidir. Var, var, çoxdur. Ümumiyyətcə acizən hələ mən məsəl üçün türk dilli xalqlar, Uyğurlarda, bu Qazaqlardır, Türkmənlərdir, Özbəklərdir, Şorlardır, nə bilim Azərbaycanlılardır. Bəli. Ən möhtəşəmi bizim sazdır. Ən möhtəşəmi bizim sazdır. Nəyə görə İsmail? Və dünyada da ən unikal alət kimi bu gedir. Nəyə görə? Çünki simfonik bir səsi var. İkinci bir alət yoxdur ki, onun saz qədər simfonik bir səsi ola. Məsəl üçün, Azərbaycan milli musiqisinin bahanəsi daha Üzeyir bəy nə deyir? Bəli. Deyir ki, aşıq musiqisi, ümumiyyətcə, saz sənəti elə bir alətdir ki, ikinci onun kimi ortaq, belə deyək də, Üzeyir bəyin dilində desək, ikinci elə bir alət yoxdur ki, özünü müşahidə eləsin. Allah. Özünü müşahidə eləsin. Baxın, ona görə nəyə görə deyirik bəs meydan alətidir? Bəli. Çünki həmişə bəyəx dedim də türkün bir əlində qılıncı olub, bir əlində saz olub. Bu saz meydan sənəti olub. Xalqın, milləti, qəhrəmanlığa səsləyən bir alət olub. Və bizim böyük sənətkarımız Dahi Bülbül nə deyir? Deyir ki, aşıq sənəti yeganə unikal bir sənətdir ki, çünki aşıq sənəti sinkretik sənətdir Yusif müəllim. Orada bir neçə sənət istiqamətləri var ki, birləşir. Məsəl üçün, aşıq həm rəqqasdır. Rəqs eləyir. Aşıq həm bəstəkardır, özü bəstəliyir. Aşıq həm şairdir, yaradıcıdır, özü. Həm söz xiridarı, söz xiridarı, söz qoşur, dastan qoşur. Aşıq gözəl xanəndədir, müğənnidir. Bəli. Özü oxuyur, aşıq gözəl instrumentalistdir. Görün, hamısı özü cəmliyir. Bu sinkretik deyir ki, bəli, Bülbül, rəhmətli Dahi Bülbül deyir ki, aşıq sənəti elə bir sənətdir ki, orada aktyorun da, rejissorun da, bəstəkarın da, ifaçının da, hətta rəqqasın da ürəyi istədiyi qədər götürəcəyi pay var. İkinci belə bir alət yoxdur. Yəni bu həqiqətən mən biz saçsal ifa elədiyimizə görə demirəm mən bu sözləri. Bu reallıqdır. Bu həqiqətdir Yusif müəllim. Və bəzən görürsən ki, o sazı gözdən salmaq istəyənlər var. Hətta bir şey də qeyd eləmək lazımdır ki, Yusif müəllim, aşıq sənəti tək saz ifaçılıqdan ibarət deyil. Görün minlərlə, yüz minlərlə alimlər var ki, aşıq sənətindən müdafiəli valim olublar. Bəli, bəli. Aşıq sənətindən müdafiə ediblər. Məsəl üçün, bizim dastanlarımızda nə qədər dramaturji imkanlar var? Aşıq sənətinin nə qədər dramaturji imkanlar var? Məsəl üçün, biz danışırıq, teatr sənətində var ki, göstərmə sənəti, yaşama sənəti. Bu, əslində, belə aşıq sənətindən gəlmə bir şeydir. Çünki aşıq həm dastanı danışır, nəql edir və həmin dastanda olan obrazları yaşayır. Keçələmzə də olur, bəli. Nigar da olur. Yəni, hər hansı bir obraza girə bilir. Girir, çünki həm göstərir, bəli. Həm də onu yaşayır. Və sazı bugün gözdən salanlar da var. Mən sözümün canı oldu ki, yəni, çünki bu aşıq ifasını, yəni saz ifasını bir mənalı ifa etməyənlər var. Mən bunu hər deyirlər ki, bölgələrə görə hər bölgə bunu. Yəni, ümumiyyətlə, bunun qaydası var mı? Bir bölgəlik deyil. Bölgəlik kimi? Fəzal qardaşım bəyəxları dedi ki, orkestr səslənməsi var. Sazda nəyə görə? Bu qarmanın içində köklənməyi var. Bir dənə, bax sizə də versəm, sazı, bax bir dənə orada bir pərdə tutun. Bəli. Bir yerdə vurun görəsəm gözəl bir musiqi ahəngi gəlir adama. Çünki gözəl. Onu iki barmaq öyrənirlər. Bu hal-hazırda bu gün məsələn toylarda
bir-iki dənə üzdən İraq. Hə, musiqilər var. Onu öyrənirlər, onu istəyirlər ancaq. Ona görə xalqımız sağ olsun dəyər verir. Əlbət gözəl ki. Sənətkarlara, gözəl musiqiçilərə, amma musiqiçilər özü gözdən salır bu sənəti. Elə oxuyanlara da aiddir, saz ifasına da. Bölgələrə görə belədir. Yəni konkret olaraq Azərbaycanda iki aşıq mühiti var. Məktəb birdir, mühit var. Məsəl üçün, o tək aşıq sənətində deyil, hətta muğam sənətindədir. Qarabağ mühiti var, bir də Şirvan mühiti var. Aşıq sənətində də var qərb mühiti, bir də var Şirvan mühiti. Yəni, Şirvan mühiti, məsəl üçün, özü gedir, məsəl üçün, aydında Şirvan aşıqları bəllidir. Bizim böyük sənətkarlarımız olub, Aşıq Pəna olub, Məmməd Ağa olub, Aşıq Şakir olub. Adını çəkdiyim və çəkmədiyim böyük sənətkar. Bir də var qərb mühiti. Bu qərb mühitidə gedirik bu tərəfə, Gədəbəy, Tovuz, Qazax köçə və keçir orada qırmızı körpüdən o tərəfə Borçalı mühiti. Bunlar hamısı sənəti mükəmməl yaşadıb. Ancaq o demək deyil ki, bu gün hansı ki o digər bölgələrdən olan insanlar sazın başına min oyun açırlar. Biz bunu dəfələrlə demişik efirdə. Bunu dəfələrlə saz inandırıb sizi Yusuf müəllim, bu müqəddəs bir alət olub. Saz sənəti, aşıq sənəti, saz sənəti, ümumiyyətcə saz aləti müqəddəs bir alət olub. Bir gün onu qonşu kanalların birində də dedi ki, bu saz metaldan ibarətdir, bir ağacdan ibarətdir. Bu nətər ola bilər ki, bu müqəddəs olsun? Mən ona izah elədim ki, onun müqəddəsliyini başa düşdü. Mən burada onu deyən, o deyən biraz yəqin ki, musiqidən başa çıxmayan. Yox, mən açığı mən hiss elədim ki, onun qanında türk qanı yoxdur, Azərbaycan qanı yoxdur, nəsə qarışıqdır. Hətta. Hə, bəli, hətta belədir. Hə, tam real. Çünki nətər ola bilər ki, bu saz sənətidir, aşıq sənətidir, Yusuf müəllim. Və biz bu barədə söhbət edəcəyik əziz tamaşaçılar və mən də məmnuniyyətlə sizin nəzərinizdə nizə sponsorları çatdırmaq istərdim. Verilişin sponsoru Oratio Psixoloji və Nitq İnkişaf Mərkəzi. Orqanik kosmetika dünyası Mor Plus.
Təşəkkürlər. Təşəkkürlər Fəzal bəy. Təşəkkür. Bu gün zəhmət olmasa bu gün Samirə xanım yanında. Şəh xoş gəlmisiniz. Gec də olsa gəldiniz, amma hələ də səfa gətirdiniz, yaxşı elədiniz, gəldiniz. Aşıq Əli və Aşıq Samirə. Hər zaman sənətdə artıq bir müddətdir ki, bərabər tədbirlərdə, verilişlərdə bərabər çıxış edir. Xoş gəldiniz. Sabahınız xeyir olsun sizin. Sabahınız xeyir olsun. Axıt. Axıt tellərini simlərin üstə. Oh, oh, oh. Yağdır qəmlərini, yağdır sevincini qəmlərin üstə. Dəm gətir bu şirin dəmlərin üstə. Duyğusuz könüldə nə bahar, nə yaz. Oh, oh. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Mən üzr istəyirəm, tamaşaçılarda belə dondum belə. Çünki olan şeydir, həyəcanla qaça-qaça gəlmişik. Olan şeydir. Yaxşı ki, bu sazımız var, yaxşı Əlbət ki, bu sözümüz var. Baxmayaraq ki, bugün burada biz azıq əslində. Çünki maşallah olsun, saz, saz or, bəli, saz da ifa edən gözəl ifaçılarımız, gözəl aşıqlarımız, istər gənclər, istər ustadlar, istər bugünün vallahi nə gənc ayırırıq. Gənc ayırır. Biz gənc, də gənc ayırırıq. Mən vallahi mən deyə bilmərəm daha. Maşallah ordumuz böyükdür. Amma bugün xırda məclis də olsa mövzu böyük mövzudur. Çox samballı, ürək açan və həm də çox şaxəli mövzudur. Çox şaxəli mövzudur. Ona görə əminəm ki, bugün zəngin bir veriliş keçəcək. Əlbət çünki ki, burada təşəkkür edirəm əvvəla elə qonaqların seçiminə görə. Çox bəli, maraqlı seçim var. Şəxsən mənə çox əziz olan insanlardır bugün. Həm maşallah Fəzail müəllim baxmayaraq ki, demək olar ki, hər gün bir-birimizi görürük universitetdə. Dəyərli müəllimimiz, dəyərli ifaçı, çox gözəl. Evet. Özünə məxsus məktəb deyək də qoyub bu aşıq sənətində. Özünə məxsus barmaqları, şirinliyi var. Akşin qardaşımız o cümlədən, məsələn, sazda gözəl ifaçı və əlbəttə ki, peşəkarcasına, gənciyi, amma dost kimi deyirəm. Buna estağfurullah bir sənət sənətkar kimi demirəm, bir dost kimi deyirəm. Nəinki aşıq musiqilərini, eləcə də digər bəstəkar musiqilərini çox məharətlə dinləmişəm. Aşıq Əli də ki, maşallah, Şirvan elimizin belə dəli dolu oğludur. Mən xahiş edirəm. O düz deyirsən, dəli doludur. Dəli doludur. Gözəl sənətkardır, yaşından böyük sənəti var. Mən də atamın adını deyim. Pisti eləyirəm. Deyirəm, yaşından böyük sənəti var doğrudan da. O mən deyim də, mən buyur, deyim. Əli, deyirəm, sabah xeyir olsun. Salam əleyküm. Salam əleyküm, xoş gəlmiş. Nə yaxşı gəlmiş. Nə yaxşı gəlmiş. Xoş gördük bütün bizi izləyən tamaşaçıları salamlayırıq. Həqiqi mənada saz sənəti müqəddəs bir sənətdir deyəndə başqa, yəni başqa mənəyə yozmasınlar. Çünki bizim milli alətimizdir, ona görə müqəddəsdir. Bizim milli dəyərlərimiz ona görə müqəddəsdir. Biz türk millətinə, türk xalqlarına və Azərbaycan xalqına və doğrudan da aşırılıq sənətində gərək elə bir iz qoyasan ki, bu saza necə deyim, hörmətlə, özünə hörmət eləyən saza da hörmət eləməlidir. Çünki saz bizim milli dəyərlərimiz, aşırılıq sənət. Onda ifa istəyirəm. Duet mi gələcək? Necə? Tək yox, hələ ki, biraz tələsmə də, danışım da. Hə, buyur. Hələ, tamaşaçılar çünki bizdən hələ, mahnı istəyirlər. Hələ tələsmə. Vaxtımız da çox məhduddur. Və həqiqi mənada gözəl qonaqlar dəvət eləmişsiniz. Elə Fəzail müəllim başda olmaqla, Samirə xanım, Axşın qardaşımız, gözəl musiqiçilər, bir-birindən dəyərli insanlar. Həqiqi mənada elə veriliş var ki, gedir sonra qonaqlar elə adama pis təsirliyik ki. Yox. Yəni, ona görə də qaçırsam o verilişdən. Amma biz bura gələndə Azadla da danışmışdıq şəxsən mən. Qonaqlar kim olacaq? Həmişə mən soruşuram. Bu günlərdə soruşub gəlmişəm. Nə yaxşı gəlmişəm. Hələ tələsməyə də, hələ tələsməyə oxumağa. Yusuf müəllim, çox özür istəyirəm. Samirə xanım bizim haqqımızda həm dostcasına, həm də sənət dostu kimi, həm də bir həyat yolun dostumuz kimi sözlər dedi. Ancaq mən istəmirəm ki, bunu cavabsız qoyum. Samirə xanım da bizim dəyərli sənətkarlarımızdandır. Həqiqətən, ləyaqətlə, sazı aşıq sənətin ləyaqətlə təmsil edən bizim dostlarımızdandır. Samirə, sən mi ifa edirsən onda? Qoy Aşıq Əli biraz özünə gəlsin. Bəli. Tamam. Buyursun, buyursun Samirə xanım. Hə.
Sənə pis bəli, bəli. Sən de gerisini artıq Samirə. Mənim ustadım Allah rəhmət eləsin. Şirvanın qocaman ustadı idi. Aşıq xan Musa deyir ki, deyir, bizim eldə anlı açıq üzü ağdır aşıqlığın. Yandır. Kim deyir ki, gəldi gedər bir qonaqdır aşıqlığın. Çoroğludur, xan kərəmdir. Qurbanidir, qəhdilqəmdir, sadlı sözlü bir aləmdir. Bax, bu sayaqdır aşıqlığım. Xan Musayam yansam o da, saadətdir məncə bu da. Mən getsəm də bu dünyada qalacaqdır aşıqlığım. Allah rəhmət eləsin. Doğrudan da ustad getdi. Bugün aşıqlıq sənəti yaşayır, yaradır və yaradacaq da. Buyursun, hörmətli ustadın ruhu şad olsun. Buyursun, hörmətli aşıqımız, müəlliməmiz, nə bilim, ustadımız... Aşıq Samirə, buyur. Buyur Samirə, hər şey hazırsa başlaya bilərik. Elə Şirvan elinin aşıqlarında, onların repertuarında daha doğrusu gözəl bir hava var, sarı torpaq. İstərdim bir sarı torpaq ifa edeyim, sonra da sarı torpaq gətirəsin. Sonra da inşallah keçi dalarıq. Gödəkdə onun havası var, bir gözəl oynatıcı hava. Məmniyyətlə, başlayaq.
Əziz tamaşaçılar, ondan sonra davam etməkdə və qonaqlarımız və bayaq elə sevimli pedaqoqumuz belə deyə də Fəzail bəy çox maraqlı bir ifadə işlədi ki, sazı aşıq musiqisini də bölgələrə ayıraraq beləcə bölgələrdə də hər bir aşıq artıq bu bizim bölgəyə aiddir deyərək buna özünə məxsus bir tərzdə ifa edir. Elədirmi Fəzail bəy? Elədir. Yəni bu artıq yəni bu norma kimi qəbul olunub. Bizim bölgədə belə ifadə edirlər. Bizim bölgədə belə. Bəli, bəli. Məsəl üçün bayaq dediyimdə Yusuf müəllim, məsəl üçün bu Şirvan bölgəsində, Şirvan bölgəsində bu daimi ritmlə, balabanla filandan. Mən deyək ki, Samirə xanım, əslində Samirə xanım həm Şirvan havası da oxudu, həm də Qərb havası oxudu. İkisi də ritmik bir hava idi. Ancaq elə şey də var ki, Yusuf müəllim, üzr istəyirəm. Elə havalarda var ki, onların mənşəcə, məzmuncə eynidirlər, ancaq adları fərqlidir. Adları fərqli, bəli. Adları fərqlidir. Bəs yaxşı bu barədə axşam nəsə axşam bax illərlə səni tanıyıram bir ustad bir ifaçı kimi. Sən barədə nə söyləyəsən? Bölgələrə görə aşıqların o əndirabadı bir tərzdə ifa etməsi nə qədər bu doğru, nə qədər bu düzgündür? Hər kəs özünə məxsus. Mən belə ifa edəndə daha rahatam. Yox, bölgəlik deyil. Yəni bizim elə düzdür. Yəni adamlıq əsas bölgəlik deyil. Fəzali mən düzgün söyləyirəm. Aşıq sənəti Qərb bölgəsi ilə Şirvan bölgəsi ilə yəni tanınır. Yəni bizim elə bölgə var ki, saza adiyyəti yoxdur. Gözəl saz ifası var. Bəli. Yəni gözəl saza yanaşmağı var. Gözəl ifaları var. Əsas o ki, sazımıza hörmətlə yanaşaq. Bugünkü gün sazı, məsələn, mən ağrıdan tərəflərdən biri də odur ki, başqa musiqi alətin, məsəl üçün, çay içdiyin yerdə stola yaxınlaşan görməzsən. Ancaq birdən görsən, saz əlində sazla gəlir, stola yaxınlaşır. Mən ona çox pis baxıram. Çox, yəni istəmərəm ki, sazımız həmişə müqəddəs olub, ulu olub. Sazımız böyük səhnələrdən gəlsin səsi. Düzdür, o 5 manat çörək puluna görə nəyisə eləmək istəyirlər. Nəinki o, elə deyək ki, bizim toy məclislərində də pula görə... Stollara yaxınlaşmaq. Stollara yaxınlaşmaq, yox, yaxınlaşıb stola ifadə eləmək olar. Yəni, toy məclisində... Gidib ortada, məsələn, Aşıq Əlinin gözəl oyun tərzi var, çox gözəl, məsələn, daxil olur məclisin mərkəzinə, çox gözəl də qəbul olunur, amma onu bilsən... Təhəri var da, o işin sən profesionalcasına yanaşmaq var. Elə oynamağına da, bəli, sazla ifa eləməyinə də. Peşəkar yanaşma. Hə, peşəkar yanaşma var. Bugünkü gün sazı, məsələn, qaldırır. Boyun, sazı qaldırmaq olar, bir cuşa gələrsən. Bir balaca. Böyük ustadımız Ədalət Nəsibov sazı şaha qaldırdı, boynun arxasına qaldı, zirviyə qaldırdı. Amma bu yüzdən iraqlar da bunu qoyur, ucunu nə bilim, üzr istəyirəm, yerə qoyur, ki, nə bilim, Aşıq Pənahın belə, Allah cəm ustadlara rəhmət eləsin. Ya, onu necə ifa eləyir? Aşıq Pənahın, bircə də. Yusuf Əlim, Aşıq Pənahın bir şeiri var, onu demək istəyirəm, bir saz düşsə, naşı ələ. Yusuf, belə ifa etmək, yəni tüzgün, Bir saz düşsə naşı ələ, tel neyləsin? Eşidirdim, eşitmə qabili etdim. El qədrini bilməyənə el neynəsin? Aşıq pənah dil bilməzə demə, dilin dönsün közə.
axmaq başdan gələn sözə dilini eləsin. Yəni ki, o naşı əllə düşərsə saz telini eləsin. Çox vaxt onların ucbatından sənət də, yəni biraz yəni bir iki nəfərin əməli ilə gözdən düşəsi deyil. Amma fikir formalaşır da. O indi bilirsiniz, hərə özünə cavab deydi. Hər bir sənətdə o sənətə ləkə gətirən, o sənəti ucuzlaşdıran nümayəndələr var. Eləcə də bizim dırnaq arası, dırnaq arası aşıqlar. Əldə söz demək istəyir. Yusuf müəllim, çox özür istəyirəm. Bax, Ələsgərə qədər, aşıq Ələsgərə qədər. Yəni, bayaq biz deyirik göyçədən xeyir, Azərbaycan aşıq sənəti Təbrizdən başlayır. Cənub Azərbaycan Təbrizdən 15-ci əsrdə Qurbandan başlayır. Ancaq Ələsgərlə zirviyə qalxdı. Necə ki, Ələsgərə qədər var idi böyük sənətkar, Ələsgərdən sonra da oldu. Hı. Ancaq Ələsgər zirvədən düşmədi, Ələsgər zirvə oldu. Gör nə deyir, əslində Ələsgər babam ustadnaməni qısa mən deyəcəm, ustadnaməni tək aşıqlara demir. Bütün istiqamətdə olan bütün peşə sahiblərinə deyir. Deyir, aşıq olub diyar-diyar gəzənin əzəl başdan pürkəmalı gərəkdir. Birinci ağlı gərəkdir. Oturub durmaqda ədəbin bilə, bayaqçı məsələ. Bəli. Mərifət elmindən dolu gərəkdir. Xalqı həqiqətdən mətləb qandıra, yəni reallığı danışa, cəmatın xalqın gözünə külüfürməyə. Xalqı həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra. Yəni tamahkar olmuyor. Aşıqlar var, kimsə əlinin cibinə salıb dəsmal çıxardır, elə bil ki pul çıxardır, cibinə baxır. İraq olsun. Hə. Üzr istəyirəm, yadımdan da çıxdı. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dağılsınca xoş sədalı gərəkdir. Biri var ki, bir məclisə bir sənətkar gəlir, gedəndən sonra cəmaat deyir ki, yaxşı ki, bu rədd olub, üzr istəyirəm ifadəmi, rədd olub çıxdı. Bir də var ki, gedəndən sonra cəmaat desin ki, görəsən, bu bir də qayıdacaqmı, bir də dönəcəkmi? Bunu Ələsgər babam bütün sənət nədir insanlara şahid. Bax, gəlin Aşıq Əlidən soruşaq. Belə ifaçılar. Aşıq Əhməd Allah rəhmət edəsin, deyir, Sərrəb bazarına girən dəmirçi misin göstərməsin ləl qabağında. El bilir ki, ton batmandan ağırdır, bir qətlə leyniyər sel qabağında. Üzümü tuturan bez satanlar geçsin bez bazarına. Hər şeyi çəkərlər öz bazarına. Hayku ilə girən söz bazarına çaş qalıb mil durar el qabağında. Yaraşmaz o deyilə güləşmək muma, Əhməd su dəyəcəyin çevrilər quma. Üzr istəyirəm. Buyunuzun göstərsə keçər xortuma, çəpişlər tullanmasın fil qabağında. Bunu ustadımız deyib. Bu günlər o gənclər ki var. Baxın, mən üzümü tuturam məndən sonra gəlir. Mən özüm də gəncəm, amma məndən sonra gələn gənclərə demək istəyirəm ki, qardaş, siz baxın, məsəl üçün Samirə xanıma, Fəzail müəllimə, Ədalət Dəli Dağlıya, Azər xanlar oğluna, nə bilim, Akşın Tariyer oğluna, Aşıq Əhlimana, Aşıq Ağamurada, bunlara baxın örgənin. Biz, yox, hep mən örgənsiniz. Həm sən Əliyə, həm Aşıq Əli Quliyevə. Yusuf Əli, məsində sözü adamı düz demək lazımdır, düzdür. Bizdə qərbə bir xüsusiyyət var, Əli, deyəcəm. Bir-birimizin yanında var elə insanlar var. Deyirik ki, səndən yoxdur, səndən yoxdur. Həqiqətən, söhbət də ondan gedir ki, biz bilirik ki, biz bu sənəti ləyaqətlə təmsil edirik. Efirə çıxanda elə bir dili lal olub, demir. Deyim, maşallah. Maşallah, dilli dilavə. Mən nidir, o mən nidir. Mən bir söz deyim, mən bir sözüm var. Çox-çox üzr istəyirəm. Bir, mən yaxınlarda bir söhbət oldu. Samir xanım dedi ki, sən Allah deməyin. Dedim, valla mən kiminsə üzünə deyəcəyim sözü danışıram. Deyə bilməyəcəyim sözü heç arada danışmıram. Mənim xarakterimdir bu. Yaxşı, Əli, bu ifa edirlər, sonra rəqqasələr ətraf. Qadanırım, aşıq. Rəqqəsə, mən qarışmıram, o şeylərə qarışmıram. Mən vırmaqdan öldüm, sən də qızışdırırsın. Mən gördüyümü deyirəm. Loru deyəcəm, loru deyəcəm, loru deyəcəm. İp bu tərəfdədir, dartırlar, sonra qalınmıyor. Bir günləri biri çox danışan olur. Danışanda axırında üzr istəyirəm, yaxşı danışmır da. Haradasa sözdə körrüyədir. Bəli, biri də qonaq gedir, deyir ki, məni də apardı o məclisə, bir hörmətli məclisə. Deyir, qardaş, sən aparacam ora. Danışanda aləm vurasan bir-birinə, mən də qalacam belə. Deyirək, qardaş, narahat olmadı, mən danışmayacam, sakit duracam. Deyirək, yaxşı. Otururlar məclisdə, bir əz keçir, danışan adam da axı. Dayanmır, dayanmır, birdən başlayır danışmağa. Danışanda deyir ki, onda sən yaxşı danışmazsan, görürsəm ki, yaxşı gedmir söhbət, ifindən dartacam da sakit dur. Hə, dayan. Bir də danışır, görür ki, bu dartır, dayanmır, bu dartır. Axırda cəmatın içində deyir, bir dəqiqə, deyən imkan bir qoy danışaq da. İndi mən də hərdən açılıram, ürəyim təmizdir, bilmirəm nədəndir, bilmirəm, bəlkə də ürəyim təmizdir, başqa bir niyyətlə deyirəm, amma mənim bir xasiyyətim var ki, danışanda mən danışıram, qorxmuram, çəkir, olanı deyəcəm, ey qadam. Həkim deyib, ürəyində sir saxlama.
biraz çılgın adamsan biraz. Ay sağ ol. Mənim o yani uşaqlığımdan belə yaşamışam. Hə. Mən çünki Qobustanda böyük bu hesabda. Onda deyir desəm öldürərlər, deməsəm öldürər. Onda dur oxu. Aşıq Əli öz ölməyinə üstünlük verir. Deyə qoy götür o sazı. Götür o sazı köksünə. Dur otur oxu qardaş. Bəli. Nə ürəyin istəyir? Son görüşe ya.
keçdi biz ayrıla bilmədik. Get bu dərdə döz ayrıla bilmədik. Təəssüflər ki biz ayrıla bilmədik. Nə yaxşı ki biz ayrıla bilmədik. Bu dəfə də bax beləcə ayrıla. Bəli, sevə-sevə bir digərin duet olacaq burada. Akşın Tariyeloğlu və Fazal Miskinli bir duet olaraq hazırda. Sevə-sevə gəlin, siz dinləyək. Thank you.
sən doydun, mən doydum. Taley bizi həmdəm seçdi, dünya mənə sənsiz heç. Ey ay Ali, ömür necə gəldi keçdi, nə sən duydun, nə mən duydum. Alışırım yana yana, bu sevdanın adısına. Bir şəkəri başqasına nə sən duydun, nə mən duydum. Han o gözəlli göyaraşı, maşallah olsun. Bu da o gözəlli göyaraşı, gözümüzdə sönür işi. Ağarma saçlarım deməklə deyirik, indi artıq qoca almışıq. Nə sən oydun, nə mən. Şirvan yolu. Hey, nazlı bahar bu canına zehirlen.